Sabah ölkə ərazisində hava yağmurlu keçəcək. Belə ki, Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən, mayın 16-sı Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə yağış yağacaq. Şimal-qərb küləyi gündüz saatlarından etibarən güclənəcək. Havanın temperaturu gecə 14-17, gündüz 19-22 dərəcə olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Bəzi rayonlarımızda şimşək çaxacağı, intensiv yağış yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq. Güclü qərb küləyi əsəcək. Temperatur gecə 11-16, gündüz 20-25 dərəcə olacaq. Naxçıvan Muxtar Respublikasında səhər və axşam saatlarında bəzi ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Havanın temperaturu 26-28 dərəcəyə çatacaq. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.